Azərbaycanda fəaliyyət göstərən hər bir mehmanxana istifadəyə başladığı gündən 6 ay ərzində ulduz kateqoriyası əldə etməlidir. Bu, turizm haqqında hazırlanan yeni qanun layihəsində əksini tapıb. Ulduz kateqoriyası mehmanxanalara bütün normativlərə cavab verən təhlükəsizlik sistemi, çeşitli qida, keyfiyyətli xidmətə və komforta görə veriləcək. Bizneslər özləri, yəni otellər özləri tam anlamırdılar ki, bu təsdiqat sistemi niyə lazımdır? Bu, əksində olan öz xeyirlərinədir. Yəni, müəyyən bir standartlar gətirir, müəyyən bir çərçivədə olan fəaliyyətini tənzimləyir. Bu, öncə yox idi, sonradan əlavə olunub. Sahibkərə ilk növbədə onun standart çərçivəsində çalışmasını təmin edir. Biz burada nə etməliyik, necə qurmalıyıq? Və bilirsiniz, orada 300-ə yaxın meyar var. Mütəxəssis onu da qeyd etdi ki, ulduz kateqoriyası anlayışı birdəfəlik verilmir. Aparılan yoxlamaların nəticələrinə görə, əgər mehmanxana qoyulan tələblərə uyğun xidmət göstərmirsə, ulduzu geri alına bilər. Və ya keyfiyyətini daha da yüksətsə, əksinə ulduzu artar. Yeni qanun layihəsi qəbul olunarsa, heç bir ulduz kateqoriyası olmayan mehmanxana sahibkarları özlərindən ulduzlar müəyyən edə bilməyəcək və bununla da istehsalçını aldatmaq mümkün olmayacaq. Ulduz kateqoriyası bir tərəfdən həm qiyməti göstərir, təxminən, yəni seçən insan başa düşür ki, bu xidmət neçəyə başa gələcək, digər tərəfdən komfort dərəcəsini göstərir. Bəzi hallarda gözlədikləri otelə gəlib çıxa bilmirlər, tamamilə başqa bir mənzərə ilə üzləşirlər. Bu halda təbii ki, bu istehsalçıların hüquqlarının pozulmasına gətirib çıxarır. İnzibati xətalar məcəlləsinə dəyişiklik etmə haqqında bir təşəbbüs olub, düzgün aparmayan müəssisələri cərimələməyə imkan verəcək və mən düşünürəm ki, bu cərimələr vasitəsilə əlbəttə ki, ardısa sənayenin düzgün işləməsini tənzimləmək mümkün olar. Turizm eksperti Ruslan Quliyev deyir, azad bazar mühitini təmin etmək üçün qanunvericilik bazasının təkmilləşdirilməsinə ehtiyac vardı. Yeni qanun ilk 20-likdə olan nümunəvi mehmanxanaların gələcəkdə dünya bazarına çıxmalarına əlverişli şərait yaradacaq. Sahibkarlıq subyekti kimi öz fəaliyyətlərini şəffaf quraraq bu imkanlardan yararlansınlar. Yəni, bu təşkilatlara üzv olmaq və ulduz prosesində iştirak etmək, bu həm monitoring baxımından, şəffaflıq baxımından, statistikanın aparılması baxımından çox əhəmiyyətlidir. Bir də bunun üstünlükləri də bundan ibarətdir ki, beynəlxalq ranklı müxtəlif təlimlərdə, sertifikasiya proqramlarında, klassifikasiyanın belə artırılması istiqamətində, yəni bu ancaq həmin sahibkarlıq subyektləri qazana bilərlər. Ekspert onu da qeyd etdi ki, qanunun qəbulu ilə vahid turizm reyestrinin yaradılmasına və sahibkarlar arasında azad rəqabətin təmin olunmasına başlanılacaq.